Bu dəqiqələrdə də Xocalı soyqırımının 28-ci il dönümü ilə əlaqədar minlərlə insan Xətai rayonundakı Xocalı abidəsini ziyarət edir. İndi biz ziyarətdə iştirak edən əməkdaşımız Xanlar Mehdiyev ilə əlaqə saxlayaraq mərasimlə bağlı təəssüratını öyrənəcəyik. Buyurun Xanlar, söz sizdədir. Hər vaxtınız xeyir olsun. Bəli, səhər saatlarından Ana Haray abidəsinə ziyarət edənlərin ardı arası kəsilmir. Qeyd etmək istəyirəm ki, hazırda elə yanımda Xocalı hadisəsinin canlı şahidi var, Əlifsət Qasımov var. Hər vaxtınız xeyir olsun, Əlifsət bəy. Siz həmin vaxtı necə xatırlayırsınız? Biz o dövrdə bir döyüşçüydük, Qarabağ zonasında Ağdam istiqamətində döyüşdə idik. Xəbər bizə çatan kimi biz təcili böyük bir dəstəklə, hərbiçilərlə həmin əraziyə getirdik. 25-nin 26-na keçən gecə mümkün deyil ora girmək. Amma 27, 28, 29-u bu günlərdə bütün döyüşçülər səbəbəy olduq həmin əraziyə, Xocalı istiqamətinə. Biz oradan yaralıları, şəhidləri, öldürülənləri, əlyalın insanların başına gətirən bütün müsibətləri. Doğrudan da böyük tarixidir, böyük faciədir. Amma cəld tərpənməyik, o vaxt zaman tapmaq ki, bunların şəkilləri çəkmək, onları saxlamaq. Hətta onları 80-ni birdən gətirdik, böyük bir dəstəklə, böyük qüvvəklə onlar tanınmaz halda idi. Yəni, mümkün deyil onlar, kimsə tanısın. Onun qədər nəməlum qalanan meyitlərimiz çox oldu. Uzun dərədə apardıq, dəfin elədi. Amma bunları bir-birin Ağdamın meşidinə gətirdik və orada insanlar gəlirdilər və öz evlatlarını tapmaq üçün əldən əyaqdan keçirdilər. Yəni, eləsi olurdu ki, heç bir ailədən 10 nəfər, 15 nəfər şəhid meyit qalırdı, tanıyan olmurdu. Yəni, olurdu ki, hamısı mülki şəxsi idi. Yəni, sifətini açıb göstərdirdi, onu da saxlamaq mümkün deyildi. Yəni, böyük xaridənliklər olsaydı, bəlkə də saxlamaq mümkün olardı ki, 5 gündən, 10 gündən meşədən gələnlər öz valideynlərini tapardı. Amma mən deyim ki, 14-dündən, deməli, bunlar artıq yollara çıxmışlar. Talpa-talpa, yəni, Xocalı cəmaatı, o 8 ailə ki deyirlər, onlar istə-istə meşələrə dolub ağzı yönü əskərlərinə və ağdamın istiqamətinə gəlmişlər. Və orada da bir döyüşçülərdir, bir əmirə tabi adamlar idi ki, biz getməliydik və onları oradan xilas eləməliydik. Təbiidir ki, biz getdik, işlərində yaralılar da getdik, meşədə qalan yaralı qadınlar vardı, əyaqlarda güllələr, körpə uşaqlar vardı, ölənlər də çox idi, amma yaralılar da vardı. Və onları biz getirdik, Ağdamda vagonda demək ilk yardım olunurdu, sonra təcili onları evakuasiya edirlər Bakı şəhərinə. Baxmayaraq nə qədər eləsək də, amma o faciələri görmək, onu yaşamaq çox çətin idi. İnsan da insanın başına, yəni əliyalı insanlara qarşı belə qəddarlıq etmək, bu yalnız, yenə deyirəm, bu düşmən erməninin Azərbaycanlara qarşı törətdiyi bu vəhşilik bunların türk olduğu üçün bunların başına bu müsibəti gətirdilər. Təbii ki, biz o qisasımızı yerdə qoymayacaq. Xocalı faciəsi nəinki 603 dəfərlə bitmir. Mən o ərazidə, düzə, aramız biraz, məsəfəmiz uzaq idi. Ermənilər mütəmadi atəş açırdı. Biz əli yalın idik. Yalnız istəyirdik ki, onlar da bilsinlər ki, biz gəlmişik yalnız meyitlərimizi götürməyə, ona da imkan vermirdilər. Hətta birdən gedən döyüşçülərdən, əli yalın gedən, silahsız gedən uşaqları ermənilər uzaq məsəfədən snayperlə və avtomat silahlarla vururdular. Biz qayıdıb bir də həmi Xocalının meydini gətirdi, həmi öz əskərimizin meydini gətirdi. Bax, bu 28 il bundan öncə gördüyümüz bu müsibətləri indi canı gətirmək, onu dillə ifadə eləmək çox çətindir. Təşəkkür edirik sizə. Bəli, hadisənin şahidi danışdı. Onda qeyd edək ki, bugün 28-ci il dönümüdür Xocalı faciəsinin və 613 nəfər amansızlıqla qətlə yetirilib, 1275 nəfər girov götürülüb ki, hazırda onlardan 150 nəfərinin taliyi haqda heç bir məlumat yoxdur. Bizim isə çatıracaqlarımız bu qədər idi bu saatda. Növbəti saatda daha ətraflı məlumat çatdırmaqdan ötürü biz Ana Haray abidəsinin ətrafında olmağa çalışacaq. Xanlar, təşəkkür edirik. Ətraflı məlumata görə biz sizə xəbərlərimizə davam etdiririk.